Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Xəbər verdiyimiz kimi, bugün səhər saatlarında hərbi helikopterimiz qəzaya uğrayıb. Oxu24.com bizim media istinadən xəbər verir ki, Dövlət Sərhəd Xidmətinə məxsus olan helikopter Xızı rayonu ərisində yerləşən Qarahilbət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Həlak olan hərbiçilərin fotolarını təqdim edirik.